Salam, bugün Bakü'deyik. Bugünkü sorumuz çok meraklı bir soru. Azerbaycan Ermeni kiliselerine pulsuz gaz verir. Lakin kendi öz halkına gazlı pullu verir. Sizin bununla fikriniz ne diye halkımıza soracağız. Hadi gidelim. Bu düz müdür yoksa sef midir? Yok, seft. Seft. Azerbaycanlılara ama pulla verirler. Azerbaycanlılara pulla verirlerse Ermeniler bizim düşmanımız. Ermeniler bizim Dağlıq Qarabağda nə qədər bizim əmlakımızı zəbt elədi. Heç onu tələb eləmək lazımdır. Nəinki Azərbaycanın ermənilərə qaz vermək. O səhvdir. Mən düşüncəm belədir ki, mən özüm Azərbaycanlıyam, Bakılıyam. Özüm yox polisiyam. Həm də bilsək, doktor qalanım qaralı. Allah adamı, həm yox polisiyam, həm də seyid olduğuma görə, hamı mənə hörmət etsin. Mən özüm bu dəqiqə maaş almıram. Mənə Allah ona nəzir verirlər. Ona versinlər, papaqlıq etməsinlər. Demələr, hökumət də mənə maaş versin. Hamız mənə kömək edin. Başqa seyid olmayan kəslərə verməsinlər pulu. Bir mənə Allah kişi seyid qaralım. Həm də yol polisiyam. Birinci kömək edin, mənə evləndirin. Hesabda 5 qızı mənə alın. 5 nəfər arvadım olsun. Həm də mənə maaş verəsin 500 dollar. 500 manat, ya da ən azı 180 manata razıyam. Allah mənə kömək olsun. Başqa olanlar elə biləm ki, seyid deyil, hamısı pensiya alır. Bir insanım, pensiyası almamışam, mən ağıllı insanım. Yol polisi maaşı alacaq, versinlər mənim maaşımı. Ağıllı insanım. Hələ maaş almıram. Tapışır, mənə maaş versinlər. Normal deyəndə qaz pulu yığılmalıdır, amma da o dərəcədə yox da. Neçə faizsə tutaq ki, 50% gərək limiti aşağı salsın. Çünki cəmaat əvvəl gedirdi işə, qazdan az tələbat olur. İndi isə hamısı evdədir, qazı çox istədirlər. Nəinki qazı, işıq da həmən ki, olmalıdır. Amma Ermənistana vermək əlbəttə ki, düzgündür. Erməni kilisələri vermək düzgündür. Verirlər Gürcistana, Gürcistan da satır. O tamamilə düzgün. Siyasət deyil, onunla mən razıyam. Valla, mən heç də deyə bilmərəm o haqda. Bir onu deyə bilərəm ki, dövlət millət üçün olmalı deyil də, millət dövlət üçün olmalıdır. Yəni, birləşmək lazımdır, bu dar gündə həmrəy olmaq lazımdır. Valla, çıxış olur, dövlət rəhbərimiz ən yaxşısını bilər. Valla, ən yaxşısını dövlət rəhbərləri bilər, cənab prezidentimiz bilər. Bizdən onun dediklərini amin deyərək onlar... Razı mısın yəni bu durumu? Valla, şimdi cüməyə gedirəm, mən tələsirəm. O məndikdə. Mən deyim, baxma şu an verirsən. Mən belə bir şeyə normal baxmıram. Normal deyil də, yəni belə çıxmasın. Gəlirləri var da yəqin şəhərdən. Maraqları var, bəli. Məncə, yəni mən düz baxmıram da ona. Çünki indi bu dəqiqə hal-hazırda elə bir vəziyyətdəyik ki, öz dövlətimizə yardım olunmalıdır, köməklik olunmalıdır. Məncə, mən yaxşı baxmıram. Vecimizə də verir. Məsələ, belə olmalıdır, belə olmalı deyil, amma Səbəb nədir? Səbəb Azərbaycanlı olmamız. Yəni, bizlik olan bir şey deyil də, o dövlətin öz məsləhətidir də, yəni biz ona heç deyə bilməliyik. Seni rahatsız etməyir? Dövlət də biz nə deyə bilərik ki? Yəni, dövlətin qərarıdır də, yaşayırsa biz bu dövlətə nə deyə bilərik? Xalqın nümayəndəsi indi dövlət başçısı hər şey nəzarət edir də, yəni onun əlindədir hər şey, yəni biz də onun ixtiyarına bıraxmışıq, yəni biz ona güvənirik, o da özü nə məsləhətdirsə, nə düzgün yoldursa, onu da görür. Yəni, ərmənilərə pulsuz qaz vermək doğru mu, yəni bildiyi vardır mı, veriyor, bu mu? Yəni, o nəsə, yəni bildiyi bir şey var ki, edir də, yəni nəyəsə əsasına verir ki, yəni boş-boş nə demir ki? Ona görə yəni, biz nə deyə bilərik?